Salam əziz şagirdlər və videomuzu izləyən müəllimlər. Kimya din test toplusu 2019. Duzlar mövzusunda növbəti test izah videomuzu başlayırıq. Və bura qədər olan test izahlarında 210-cı suala qədər testlərini izah vermişdim. Bu gün 211-ci sualdan test izahlarına başlayacağıq. Deməli 211-də nə verilib? Belə bir turşu və əsaslar verilib. Bərabər mol miqdarında götürülmüş maddələrin reaksiyasından alınan duzların tipini müəyyən edin deyir. Birinci reaksiyaya baxarıq. Kalsium hidroksidlə ortofosfat turşusunun reaksiyası olacaq. Əgər bunları bərabər mol miqdarında götürsək, turşunda H sayı əsasdakı OH sayından çox olacaq. Və biz də bilirdik ki, əgər götürülən turşu çox əsaslı və H sayı OH sayından çox olarsa, bu zaman turşduz əmələ gələcək. Deməli, birinci halda turşduz əmələ gələcək. Yə o turşduzun da mən formulunu yazacağam sizin üçün. Deməli, 1-ci də 211-in 1-cisində, 1-cisində. Kalsium hidroksidlə orta vasitədirsə. Fərz edəni ki, bunlar 1-in-1-ə götürülüblər. Yəni 1 mol götürülüblər. Onsuz da bərabər mol miqdarı deyir. Bu zaman burada 2OH var. Burada 3 dənə H var. Keçən videolarda demişdik ki, aza görə su əmələ gəlir. Deməli 2 mol su əmələ gələcək bu reaksiyada. 2H2O. Burada qaldı kalsium Burda qal, burda OH qalmadı. OH-lar suya keçdi. HPO4. Kalsium hidroortofosfat duzu alınacaq. Yəni bu turş duz oldu. İkinci halda alüminium hidroksidin ortofosfat turusuna reaksiyası biraz aşağıdan yazım. Alüminium hidroksidin ortofosfat turusuna reaksiyasıdır. 3 OH 3 H var. Tamam, suya çıxar 3 mol su. Yerdə burada alüminium. Burada da ortofosfat qalığı qalacaq. Yəni normaldır salındı. Bu turşdur, duz, normaldır duz. 3-cü reaksiyada alüminium hidroksidin sulfat durusunla reaksiyasıdır. Baxırıq ki, burada bax bu reaksiyadır. Alüminium hidroksidin sulfatla 3 mol OH-nı 2 mol H-nin reaksiyasıdır. Az burada H-dir, 2 mol su alınacaq. Azın molu ilə su alınır almışı. Burada OH-lardan ikisi suya getdi, biri qalacaq. Alüminium hidrookso sulfat qalacaq. 2 H-la 2 OH buradan suya getmişdi. Və 4-cü, deməli burada əsasi duz alındı. 4-cü isə kalsium hidroksidlə sulfat turşusunun reaksiyasıdır. Burada 2OH var, 2H var. Tamamı 2 mol olaraq suya çıxacaq. Yerdə kalsium sulfat qalacaq. Demə burada da normal oldu. Və normal duzlar, normal duzlar. 2 və 4 oldu. Turşluq 1 oldu, əsaslı duzda 2 oldu. 2 4 1 2 2 4 1 Bağışlayın, əsası düz 3 olub. B bura baxın, əsası düz 3 olub. Mən buna 2 demişəm. 2 4 normal olub. Deməli 2 4 1 3 cavab B variantı olacaq. Deməli 211-də cavab D variantı. 212 oxşar tipli sualdır. Ona görə onu sizin özünüz üçün saxlayırıq. Və 213-cü sual deyir hansı mərhələlərdə duzlarda atomlar sayı azalır? Duzlara sadəcə formulunu yazmaq lazımdır. 1-ci alüminium xloriddən ikinci gəlib alüminium. 1-ci mərhələdə alüminium xlorid alümin dihidroksokloridə çevrilib. 2-ci mərhələdə alüminium dihidroksoklorid alüminium hidroksokloridə çevrilib. 3-cü mərhələdə alüminium hidrokso Di xlorid verib burada. Alüminyum xloridi. Sevdim. 213-cü suala baxırıq. Demek. Birinci burada olan, yukarıda olan, yuxarıda olan alüminyum dihidroksu xloriddir. Alüminyum OH2 aluminium xlorid. Alüminyum xlorid. Alüminyum hidrokso klorid Nə? 1 2 3 Deməli, burada 1-ci görürük, alüminium xloriddə 4 mol atom var. Alüminium dihidroksoxloriddə 4, o da 6 mol atom var. Alüminium hidroksodxloriddə 5 mol atom var. Deməli, atomların sayı azalır hansı mərhələdə? 2-ci mərhələdə 6-dan 5-ə və 3-cü mərhələdə 5-dən 4-ə. Cavab olacaq B variantı burdadır. 213-də B variantı. 214 oxşar sualdır. 215-də hansı maddələ qarışıq duzlardır? 1 mol alüminium dihidroksokloridlə reaksiya məhsullarını verib, 1 mol ammoniy dihidroksokloridlə 1 mol xlorid dursun yazacağıq. 1 mol natrium hidroksid və 1 mol sulfat dursun yazacağıq. Əslində buradan da görünür, amma mən yenə yazacam. Bu h ilə bu h-in biri gedəcək suya. Xlor gedəcək OH-un yerinə. Alüminium OH xlorid alınacaq. Bu qarışıq duz deyil. Burda natrium OH-la alüminium hidroksid olur. Vaxt itirməyə yazan yaxşısı, mən yaxşısı yazaq. Neçən su alır o? 215. Alüminium OH2 xlorla ayrı-ayrılıqda HCl, NaOH-ın və H2SO4-ün reaksiyalarını yazırıq. Deməni burada OH-la bu H1 çıxsa suya alüminium OHCl2. Alüminium hidroksoklorid qalacaq. Kəhnə adlandırması, kəhnə suallarda bu di xlorit kimi də yazılır, amma təzə kitablar bunu alüminium hidroksoxlorit kimi yazır, dixlorid demir. İkinci də natrium burdan xlorla çıxacaq, OH xlorun yerinə gələcək. Alüminium hidroksidlə natrium xloridi alınır ki, bu da burada normal duz var. Yəni 2-ka daha doğrusu bizdən qarışıq duzu istəyir. Qarışıq duz hələ qalınmayıb. Bu əsasidir duzdur, bu da normal duzdur. Üçüncü reaksiyada 2H-dan 2 dən OH suya çıxır. Alınır alüminium xlorid sulfat + 2 mol su. Hə bax bu qarışıq duzdur, 2 turşu qalığı olduğu üçün. Cavab yalnız 3, yəni yalnız Z olacaq. Bu da a, D variantında var. 216-cıda oxşar sualdır. 217-ci sual. Hansı maddə xlorid turusu və natrium hidroksid məhlulları ilə reaksiyə daxil olur? Bəli. Baxaq birinci, məsələn, A variantını hələlik saxlaq. Məsələn, B variantına. Xlorid turusu natrium sulfatla reaksiyaya girməz, çünki burada sulfat duzudur, bu isə xlorid turusudur. Xlorid turusu sulfat turusundan zəif olduğu üçün sulfat duzundan çıxarmaz, ona görə b olmaz. Sonra xlorid turşu öz normal duzu ilə də reaksiya girməz. Burada biz keçən izahlarda demişdik ki, gərək əgər turşu öz duzu ilə reaksiya girirsə, ən azı 2 hidrogen fərqi olmalıdı aralarında. Burada isə yoxdur. C də olmaz. D variantında xlorid turşusu dəmir 2 hidroksidlə reaksiya daxil olar, amma Natrium hidroksidlə reaksiyaya daxil olmaz. Bilirdik ki, əsas-əsas reaksiyasının getməsi üçün reaksiyaya daxil olan əsaslardan biri qələvi, digəri amfoter olmalı idi. Natrium hidroksid qələvidir, amma dəmir(II) hidroksid amfoter deyil. Ona görə bu reaksiya getməz. Qalıb A ilə E variantı. A ilə E variantına baxaq. Xlorid turşusu ilə barium nitrat. Xlorid, nitrat, ortofosfat turşuları eyni güclü turşular idi. Bunların biri turşu, biri duz şəklində verəndə şərt o idi ki, reaksiyaya daxil olan duz həll olan olsun, reaksiyada alınan duzu isə suda həllolmayan olsun, yəni çökmüntü olsun. Əgər bu şərt ödənilərsə reaksiya axıra gedər, gedər. 27-də de varium nitratla Barium nitratla xlorid turşusu ilə reaksiya daxil olardı ki, bu duz həll olan olsun, bu həll olandır və burdan alınacaq duz, barium xlorid suda həllolmayan duz olsun, amma barium xlorid də suda həll olur. Ona görə bu reaksiya baş verməz. Və qaldı na ammonyum karbonat. Ammonyum karbonat xlorid turşusu ilə reaksiya daxil olacaq. Ona görə ki, xlorid turşusu türkçü, karbonat turşusundan güclüdür, xlorid karbonatı duzundan çıxarar amonyum karbonat + xlorid turusu. Deməli alınır amonyum xlorid və su və karbon qazı. Yəni bu əmsallaşdırmaq lazımdır sadəcə. Və amonyum karbonat da natrium hidroksin reaksiyə daxil olar. Bütün yadda saxlayın, bütün amonyum duzları qələvilərlə Ən suda həllolunun əsaslarla reaksiyaya daxil olur. Bu amonyum ionunun təyini reaksiyasıdır. Burda natrium karbonat, amonyak və su alınacaq. Elə bu reaksiyanın nəticəsində amonyak kəskinlə amonyak qazının alınması amonyum ionunun təyini reaksiyasıdır. Cavab burada yalnız A, yəni A variantı olacaq. Eyni qayda ilə 218-ə baxsaq, natrium sulfat və gümüş nitrat məhulu, gümüş bir nitrat məhulları ilə reaksiya daxil olur. Fikir verin, cavablardakı hamısı duzlardır. Duz-duz reaksiyalarının da getməsi üçün həll olan, həll olan reaksiya nəticəsində ən azı bir həllolmayan duz alınması şərti ödənməli idi. Natrium sulfat suda həll olur, kalim sulfid də həll olur və bu reaksiyada həllolmayan duz alınmayacaq. Ham kalium sulfat alınacaq o da həll olur. Natrium sulfit alınacaq o da həll olur. B variantına baxın. Natrium xlorid alınar, suda həll olur. Mis 2 sulfat alınır, o da həll olur. D variantına baxın. Natrium xlorid alınır, həll olur. Dəmir 2 sulfat həll olur. Natrium xlorid həll olur. Kalium sulfat həll olur. Qaldı C variant. Cavab C variantıdır. Baryum sulfat alınır, suda həll olmayan duzdur. Yəni natrium sulfatla Neçənci sualdır? 218. Natrium sulfatla barium xloridin reaksiyası nəticəsində reaksiya daxil olan duzların hər ikisi suda həll olur və reaksiya nəticəsində barium sulfat çökgündüsü suda həllolmayan duzu alındığı üçün reaksiya axıra qədər gedir. O cümlədən gümüş bir nitrat məhlulu ilə Yenə barim xlorid qarışıqla təsirli olduqda gümüş bir xlorid çökmütsü alındığı üçün reaksiya axıra qədər baş verəcək. Cavab burada C variantı olacaq. Növbəti sual 219. Kaliyum hidroksidlə ortofosfat turşusu arasında gedən reaksiyalarda alınan duzların 1 molunda olan atomların sayının onların molar kütlələrinə asılıq qrafikni göstər kalium hidroksidnə kalium hidroksid ortofosfatdır. Əgər burada biz kalium hidroksidnə ortofosfatı 1-1 nisbətdə götürsək, kalium dihidroksid dihidroortofosfat və su alınar. Kalium hidroksid 2 mol götürsək 1 mol ortofosfatdır. Kalium hidroortofosfat alınar da su yazmıram, su hərrətlə reaksiya da alınacaq ya. Yəni, 3 mol kalium hidroksid 1 mol ortofosfat götürsək, bu dəfə e, kalium ortofosfat alınacaq. Və burada bu duzlarda hidrogen sayı azaldıqca, kaliumun sayı artdıqca molar kütlə artır. Molar kütlə artır. Amma Bu duzların 1 molunda olan atomların sayı elə deyirdə 1 molunda olan atomların sayı 1 3 3 4 8 NA atom yəni 8 mol atom 2 3 8 va yenə də 8 mol atom burada da 8 mol atom. Yəni molar kütlə artsa da Duzların ayrı-ayrılıqda 1 molunda olan atomların sayı dəyişmir. Ona görə də cavab 219-da E variantı olacaq. Növbəti sual 220 oxşardı. 221-ə baxırıq. Deyir hansı maddələr turşudur? Bu sualı tapmaq çox rahatdır. Nə edirsiniz? Baxırsınız duzlara. Amonyum hidroortofosfattan amonium ortofosfata gəlir. Bu duzdan bu duza keçərkən fikir verin. Amonyum qrupunun sayı artıb, yoxsa turşudakı H artıb? Əgər amonyum qrupunun sayı artıbsa, deməli bu X amonyaktır. Ola bilər metal olsun, onda qələvi götürərdik, amma metal deyil. Əgər bu duzdan mura keçərkən reaksiyaya girən, reaksiya girən duz və alınan duz. Alınan duzda Turşu qalığına hidrogen sayı artıbsa, onda deyərik ki, bu X turşusu imiş. Burda baxırıq, amonyum sayı artıb, deməli X amonyapı imiş. Bura baxırıq. Turşu qalığına baxın, burda PO4-dür, burda H2PO4-dür. Yəni qalığda hidrogen sayı artıb. Ona görə də burda deyəcək ki, Y turşudur. Z-ə baxırıq. Qalıq H2PO4-dür, burda qalığ HPO4-dür. Yəni hidrogen azalması olub, amonyap qrup ammoniyum qrupun sayı artıb. Deməli Z turşu yox, amoniya kimiş. Cavab yalnız Y D variantı olacaq. 222 oxşardı, 223-ə baxırıq. Deməli, bu reaksiyanın üçünü də yazıram və sonra bunları işləyirəm. Yəni test bankı yanında olsun, test toplusunu yanında qoyun izaha baxarkən. 1-ci reaksiya Natrium karbonatın karbonat turşusu ilə reaksiyasıdır. Biz demikdik ki, çox əsaslı turşu öz normal duzu ilə reaksiyaya girdikdə turş duz əmələ gəlir. Karbonat turşusu natriumla buc şəkildə yazılacaq. İkinci reaksiya, yenə yəni natrium karbonatın sinklə reaksiyası. Burda metal duz reaksiyasıdır. Metal duz reaksiyalarına gərginlik sırası üzrə baxırıq və bilirik ki, sink metalların gərginlik, yəni metalların aktivlik sırasında natriumdan sonra yerləşir. Sink natriumdan daha passivdir. Ona görə sink natriumu duzundan sıxışdıra bilməz. Bu reaksiya getməyəcək. Və üçüncü reaksiya natrium karbonatın yenə xlorid turşusu ilə reaksiyasıdır. Xlorid turşu karbonata sıxışdırıb çıxarar, turşu-duz reaksiyasıdır. Natrium xlorid, su və karbon qazı alınacaq. İndi oxuyaq. Reaksiyaları gördüz, yəqin qeyd elədiniz, oxuyaq. Dir CO2 alınır 3-cü reaksiyada CO2 alındı. Reaksiya getmir, ikinci reaksiyada reaksiya getmir. Tuş duz alınır birinci reaksiyada. İndi bunu siz özünüz də uyğunlaşdıra bilərsiniz. Yəni 1-də tuş duz alınır deyəcək, 3 birə aid olacaq. 2-də reaksiya getmir deyəcək, 2-yə 2 aid olacaq. Cavab B variantı olacaq burada gördüyünüz kimi. Burada reaksiyalar eyni reaksiyalardır. Onu sizin öz ümidinizə buraxırıq. 225-ci sual. Bu tip sualdan həll eləmişik. Bunla əvvəlki videonun son sualı idi, amma yenə baxaq. Eyni metalın xlorid, xlorat və perxlorat duzlarında xlorun kütlə payını onların molar kütləsinə əsaslı qrafikini göstər. Bunlar birəsaslı turşu olduğu üçün, onsuz da eyni metal dediyi üçün mən bir valentli bir metalın xlorid, xlorat və perxlorat duzlarının formulun yazıram. Yəni orada fərqi yoxdur, ikivalentli, üçvalentli də yaza bilərsiz, dəyişənmə bir şey zaten, onsuz da olmayacaq. Məsələn, kalium, natrium, natriumla yazaq. Natrium xlorid. Natrium xlorat və natrium perxlorat. Belə daha rahatdır, perxlorat. Baxın, bu istiqamətdə, yəni qrafik kimi göstərsək, omega bura m Duzun molyar kütləsi artır. Görürsüz, oksigen artır. Natrium xlorid hissələri eynidir, oksigen artımı var. Molyar kütlə artacaq. Amma xlorun kütlə payı, pay nədir? Soruşulanın ümumiyə nisbəti. Yəni burada xlorun kütlə payı ən böyük olacaq. Niyə? Boş xlorun kütləsi bu ikisinin cəminə bölünəcək. Amma burada oksigen məxrəc böyüyəcək. Yəni ə, soruşulan elementin kütlə payı elementin kütlə payını soruşanda formula soruşulan elementin formuldakı kütləsin duzun MR-inə, maddənin MR-inə bölürük MR-inə. MR nə qədər böyük olsa, daha kiçik cavab alarıq. Və burada fikir veririk, xlorların sayı dəyişmir. Yəni sürət dəyişməyəcək, amma məxrəc daha böyük olacaq. Yəni xlor böl natrium xlor, belə şərti düşünə. Xlor böl natrium xlor O3, xlor böl natrium xlor O4. Görürük ki mərxəc daha böyük emillər verəcək. Heç burada hesablamaya ehtiyac yoxdur. Ona görə də get-gedə kütlə faizi azalar deyəcək. Cavab da C variantı olacaq. 226 oxşar tipdir. 227-yə baxaq. Bəli. Verilmiş reaksiyaların Eyler Venn diaqramının hissələrinə uyğun olaraq müəyyən edin. Burada duz alınır, turşu alınır. Yəqin bunu soruşur ə kalsium sulfatla sual alınacaq. Və birinci reaksiyada yalnız duz alınır. 1x-a daxil olacaq. İkinci də kalsium sulfat alınır. Yenə yalnız duz alınacaq. 1 2 3-də ha, bu reaksiyanı bilirsiniz də yəqin ki. HCl + HClO alınacaq. HCl HCl-a yalnız turşu alınır. Yəni 3z-ə daxil olacaq. 1 2, yəni cavab yəqin ki E variantı olacaq, bəli. Burda kalium 2S, kalium 2SO3 və su alınacaq. Yalnız duz alınacaq tipə aiddir. Və 4-də də həm turşu, həm duz. Deməli, natrium xlorla metasilikat turşusu alınacaq, 5-də daha doğrusu. Cavab elə E variantı olacaq. Mən elə bilirəm burada reaksiyaları mən sözlə dedim, eşidib özünüz də yaza bilərsiniz. Elə çətin reaksiyalarda değildilər. 228. Bunun şifaət tapmağa çalışaq. Deyir hansı halda əsası duz alınır? Əsası duz alınma şərtlərini yada salaq. Əsas və turşu arasında əsası duz alınması üçün götürülən əsas çox turşulu olmalıdır. Yəni OH2 və ya gedən çox olmalıdır. Ona görə D ilə E olmaz. Bunlar bir turşulu əsastır. Və OH sayı H-dan çox olmalıdır. İki şərt ödənməlidir. Baxırıq. Burada götürülən əsas çoxturşuludur və 3 mol OH-la 2 mol H reaksiyasıdır. Deməli elə burda əsaslı duz alınacaq. Məsələn burda əsasımız çoxturşuludur amma 3 mol H 3 mol OH 3 mol H bu normal duz alınacaq. Götürülən əsas çoxturşuludur, 6 mol OH-dan 6 mol H yenə normal duz alınır. Cavab A variantı olacaq. 229. Deyir, hansı halda turş duz alınmır? Turş duz alınması üçün turşu əsas reaksiyalarında e, H daha doğrusu götürülən turşu, götürülən turşu çox əsaslı olmalıdır. H sayı OH sayından çox olmalıdır. Baxın, götürülən buna görə burada 1 görürük, yoxdur. Bir əsaslı turşu yoxdur. Elə saxlayırıq. Götürülən turşum çox əsaslıdır. 4 mol H-a qarşı 2 mol OH var. Ona görə burada turş duz alınacaq. Burada Burda karbon dioksid götürülüb. Yəni 2 mol. Sual necə idi? 229. 2 mol kalsium hidroksidlə 2 mol karbon dioksidin reaksiyası. Karbon dioksidi yani, anal. Əsasların turşu oksidləyə reaksiyasında siz o turşu oksidə onu turşusu kimi baxmağa çalışırsınız. Bu turşu oksidə bu turşu yoxdur. Sanki siz bununla bunun yox, bunun reaksiyasını yazırsınız. Baxın, götürülən əsas, e, daha doğrusu turşu çox əsaslıdır ki, əsaslıdır, amma 4 mol OH-la 4 mol OH-ın reaksiyası gedəcək. Burda kalsium karbonatla 2 mol da su alınacaq. Daha doğrusu 4 mol su alınacaq. 2 mol kalsium karbonat, 4 mol su alınacaq. Yəni ki, burada normal su alınacaq. Ona görə cavab elə B variantıdır. Məsələn burada turşunun öz duzu ilə reaksiyasıdır. Demişdik, çox əsaslı turşu öz normal duzu ilə turşuduz verir. Eyni şey bax burada da var E variantında. H2CO2 ayrı-ayrılıq yalanmağına baxmayın. Bu karbonat turşusu deməkdir. H2CO3 deməkdir. H2CO3 öz normal duzu ilə maqnezium karbonatla yenə turşuduz verəcək. Maqnezium hidroklorinat alınacaq. Burada 6 mol H-nın 2 mol OH-ın, yenə yəni H çoxdur, turş düz verəcək. Cavab bu səbəbdən B variantı olacaq. 230. Hansı alda əsasla turşunun göstərilən nisbətində yalnız turş düzəmə gəlir? Turş düz alınmasının şərti indi dedim. Götürülən turşu çox əsaslı olsun, ona görə bax bu 1 əsaslı, bu 1 əsaslı, bu 1 əsaslı. A, D, E variantları çıxdı. Ay bağışdım, işte, görməmişəm və 230-u izah edirəm hal-hazırda. Göstərilən mol nisbəti yalnız turşluz əmələ gəlir. Turşduzalmanın şərtini dedim, bir də təkrər edim. Götürülən turşu çox əsaslı olmalıdır. Çox əsaslı olmalıdır. H sayı OH sayından çox olmalıdır. Bu turşun bir əsaslıdır, bir əsaslıdır, bir əsaslıdır. A, D, E variantları getdi. B ilə C qaldı. Çox əsaslı turşu olduqları üçün. Və ikinci şərt odur ki, H sayı OH sayından çox olsun. H 3-dür, OH 2-dir. Ona görə cavab C variantı olacaq. B-yə baxın. 2H-dan 2OH reaksiyasıdır. Burada turşu düz alınmaz, normal düz alınar. 231 əsası düz deyir. Əsası düzun şərti odur ki, götürülən əsas çox turşulu olsun. Yəni OH-ı ən azı 2 dənə olsun. Ə OH sayı bu dəfə H sayından çox olsun. Baxın, burada əsaslarım hamısı çox turşuludur. Hə, hamısının da kalsium hidroksid verib, iki turşulu, çox turşuludur. Əsaslı duz əmələ gəlir A variantında. Niyə? 2 də nə OH-dan 1 H-in reaksiyasıdır. Burada kalsium OH HNO3 əmələ gəlir. Kalsium hidrokson nitrat əmələ gəlir. Amma məsələn burada 2 OH 2 H, 6 OH 6 H, 2 OH 2 H, 2 O H 4 H burda hətta turş düzəmələ gəlir. 232 hansı turşular turş düzəmələ gətirmir? Turşunun turş düzəmələ gətirməsi üçün götürülən turşu ən azı 2 əsaslı olmalıdır. Ona görə də bir az sıxlı turşular yalnız normal düzəmələ gətirəcək 1 və 4 cavab C variantı olacaq. Baxaq. Hə. 232-yə qədər izahım verdik. Video onda vaxtı bir xeyli getdi. Hələlik bu qədər. Özünüzə yaxşı baxın. Çalışacağam ki, vaxt biraz az olur bu aralar. Çalışacağam ki, düzləri bitirəm. Siz də bilirəm, izləmək istəyirsiniz. Çətin suallar var burada. İnşallah sağlamlıq olsun, həll eləyərik. Sağ olun, özünüzə yaxşı baxın.